2019 və 2021-ci illərdə, 2021-ci il mi, 2022-ci ildə mi dünya çempionatının iştirakçısı? 2021-də, bəli. Elə Azərbaycan çempionluğundan sonra dünya çempionatının iştirakçısı olubdur və orada ağır çəkilər arasında 19 idmançı olub bildiyim qədər 20-ci yerə çıxıbdır. Sənət adamları səni tanıyır, amma ola bilər ki, böyük kütlə və yaxud evdar xanımlar tanımır. Bir cümlə ilə özünü necə ifadə eləyərdin? İradəli insan. Çox iradəli. Ya bu qədər. Məncə bəs. Bu qədər illər çalış bir cümləyə sığışacaq. Abi idmançıların, yəni siz, şəxsən Şükranın yemək qrafiki necədir? Mənim yemək qrafikim demək olar sən həftəlik yediyi mən bir gündə yeyirəm. Burada sən qapa. Siz çıxırsınız, bədəninizi göstərirsiniz. Yəni nə var, odur da, idman budur. Necə seçirlər? Bunun bədəni bundan yaxşıdır, filan bir. Orada baxsan ki, hər biri ayrı-ayrılıqda yaxşı idmançı yoxdur. Onsa desəm də başın çıxmayacaq, yenə də deyim də. Yəni orada əsasən quruluğa, keyfiyyətə fikir verir. Yəni bədəndə... Quruluğa? Bəli. Abi sən çox quru adamsan. O hesabına hə, başa düşdüm. Sən çempion ol. Hə, bildi başa düşdüm. Onda deyək ki, 2019-cu ildə ölkənin ən quru adamsan olmuşsan. Öz kategoriya. Daha istedadlı idmançıya, korifey aktyora kim yalanlamışa bilər? O qədər elə bilirsən, alladıb gətirmirsən, mən verirsə gizli suallar verir.